Bəzən elə bir məqam olur ki, insanın həyatında insan hər şeydən və hər kəsdən bezir, yorulur, imtina eləyib tüpürüb hər şeyə üstünə çəkib qaçmaq istəyirsən, fikirləşirsən ki, bəsdir artıq, yetər artıq, istəmirsən. Doğman da olsa, əzizin də olsa, elə bir məqam olur ki, insanın vəziyyətində, insanın o insanlıq halıdır da bu, ruh halıdır. Bəzən elə bir məqam olur ki, heç kim gözünə görsənmir, balan belə gözünə görsənmir, anan belə gözünə görsənmir, heç kim, heç kim. Yəni, belə bir hal yaşayır. Mən əminəm ki, bugün bizə baxan insanların bəlkə 99%-i bir anda olsa bu hissi yaşayıb. Bir anda olsa. Bəzən insan o qədər yorulur ki, ətrafında baş verənlərdən, hər şeydən yorulursan, tükənirsən, bitirsən.